dərin izləcilər. 9-cu sinif coğrafiyaya olimpiada sualları ilə davam edək. Doğru fikirlər soruşur yenə. Naxtəvan ərazisi yalnız kiçik Qafqaz tektonik qabığının hissəsindədir. Burada araş çökməsi də var. Talış dağları kiçik Qafqaz tektonik qabığının aittir. Respublikamızın ərazisi vaxtilə Tex okean suları altında olmuşdur. Doğrudur. Kür tektonik çökmə zonası yalnız ovalıqlar mövcuddur. Xeyr, burada qalxmalar da var, təkcə ovalıqlar deyil. Ovalıqlarla yanaşı bir sıra qalxmalar da mövcuddur. Məsələn, Ceyrançay alçaq dağları, Qara Məryəm terrəsi, Daş üst silsiləsi, Xocaşən bozdaq və s. Sümbayıl, Şamaxı şəhərlər eyni tektonik zonu də yerləşir, doğru. Böyük Qafqaz Qafqaz dağları və Kür-Araz litosfer tetrahedralının sərhətində yerləşdiyi üçün 1-3 mm qalxır. Qafqaz qalxır, kiraraz enir. Bu yanlış ifadədir. 2, 3 və 5 doğru ifadədir. Uyğunluğu müəyyən edin. Burda pasif cürəşlər, burada isə qətbi cürəşlərin aid olduğu xüsusiyyətləri götürməliyik. Pasif cürəşlər qolf istirin və kürsü cərəyanlarının yaranmasına səbəb olur. Kürsü cərəyanı olmaz. Qolf istirəm də olmaz, çünki bunlar Ekvatordan mülayimə gedirlər. Bunlar qərb küləklərinə uyğun gəlir. Tropik enliklərdən yüksək təzyiq sahəsində ekvatoriyal enliklərdə alçaq təzyiq sahəsinə doğru əsir. Pasatlardan söhbət gedir, deyil tropik enliklərdə yüksək təzyiq sahəsindən ekvatoriyal alçaq təzyiq sahəsinə əsir, doğru. Respublikamızın isti dövründə müşahidə edilir. Ümumiyyətlə respublikamıza pasat atıb yaşlar olmur. 45-60 dərəcədə müşahidə edilir, edirlər. Şimal yarımkürəsində Cənub Qərbdən şimal şərqə doğru əsillər. Doğru. Tropik alçaq təzyiq sahəsindən, tropik alçaq təzyiq sahəsi deyil, ona görə bu da yanlışdır. 2 4 5. Doğru cavabdır. Yəni D variantı doğru olaraq götürəcəm. Təbiət ehtiyatlarından səmərəli istifadə üçün təbii ki, burada UNEP təşkilatdır. OPEC neft təşkilatı, ECO Ekoteşkilatı iqtisadi əməkdaşlıq təşkilatıdır. Qoğam Gürcüstan, Ukrayna, Azərbaycan, Moldova, MDB Müstəqil dövlətlər birliyidir. UNEP isə təbiət ehtiyatlarının səmərəli istifadəsinə yönələn bir birimdir və UNEP-dir. Təbiət ehtiyatlarının qorunması uyğunsuzluğu soruşur. Peru və Bengel çayları qatbuşlaşdırlarının o kən çaylarından ayrılır. Peru və Bengel Karp şəxsləri o kənclərdən ayrılır, doğrudur. Doğru veriblər. Benqal körpəsinin orta duzluğu İran körpəsinin orta duzluğundan daha aşağıdır. Əslində doğru fikirdir, amma yanlış veriblər. Xəritədə duzluğu əylin nöqtələrlə birləşdirən xətlər izoqalinlərdir. Xeyr, izo ə hə, izoqalinlərdir. Düzdür, amma bura yanlış veriblər. Ay speklər yüksək coğrafi enliklərdən duzluğun azalmasına səbəb olur. Doğrudur. İstot kən cərəyanları sahil ərazilərdə rütubətin miqdar artmasına səbəb olur. Doğrudur, doğru da verilmiş. Bizdən uyğunsuzluğu soruşur. Uyğunsuzluq 2 və 3-də müşahidə edilir. Adekalli boğazını hansı materikdən Böyük Britaniyanı Avrasiyadan ayırır? Adekalli ilə məş, onlar yan yanadır. Brum rəqəmləri ilə verilmiş dağlar üçün hansı fikirlər doğrudur? Skandinaviya, Alp, Karpat, Ural verilib. 1 və 4 dağları şimal qütb dairəsi xəttini kəsir. Yəni ə, Ural dağları və Skandinaviya kəsir. 2 və 3 Alp və Karpat Verkhoyanskların eyni erada yaranmışdır. Yanlışdır. Verkhoyansk dağları Kimer qırışıqlığında, bunlar isə Alp qırışıqlığında yaranıb. 3 və 4 dağları eyni yaşlı olan dağlar ölkəmizdə rast gəlinir. 3 və 4. 3-ə rast gəlinsə də cavan dağdır, 4-ə rast gəlinmir, çünki bizdə qədim dağ yoxdur. 2 və 4 dağları yalnız bir ölkənin ərazisində yerləşir. Alp dağları xeyr, bu ola bilməz, bir neçə ölkədir. Ural yalnız bir ölkədir. Yalnız 2 dağın mütləq hündürlüyü 4000-dən yuxarıdır. 4000-dən yuxarı olanlar Alpdır. Deməli, Bir dənə ayıbdır. Yalnız iki dağ mütləq doğrudur. Bu da yanlışdır. Burda hardasa yanlış yol şey verdik. 1 və 4 dağları şimal qütb dairəsi xətti kəsir. Düzdür? 2 və 3 Verkhansk dağları eyni jeoloji yerdə yaranmışdır. Yanlışdır. 3 və 4 Karpat və Ural dağları eyni yaşda olan dağlar ölkəmizdə rast gəlinmir. Bu da yanlışdır. İki və dörd dağlar, Alp və Ural dağları yalnız bir ölkənin ərazisində yerləşir. Alp dağlarıсына aiddir. Yalnız iki yalnız iki dağın, hə, yalnız ikinci dağın mütləq hündürlüyü 4000-dən çoxdur. Bəli, doğrudur. Yalnız ki, Alp dağlarındadır yalnız. 4000 metrdən çoxdur, 4810 m. Bəzən də 7 m verilə bilər. Hə, deməli düzgün cavabımız 1.5. Kartə sxemdə təsvir edilmiş litosfer tavaların konvergens sərhəddindədir. Səhifəmizi izləyənlər bilir ki, bu Yapon adalarıdır, çünki bu yaxın günlərdə Yapon adaları, orada yerləşən boğazlar və vulkanlar haqqında məlumat paylaşmışdı. Yapon adalarında fəaliyyətdə olan vulkanlar mövcuddur. İnkişaf etməkdə olan yox, inkişaf etmiş ölkədir. Mülayim iqlimə qoşumda yerləşir bəli. Yerli vaxtla ölkəmizdən geridir, xeyr, irəlidir. Şərqdə olanlar irəlidir. Podu da yelan ölkə dünyanın sahəsinə görə ən böyük ölkəsi ilə, yəni Rusiyayla süsərat dinamalidir. Doğru. Bu sözlərləşdirilmir, yanlışdır edilir. Deməli 1, 3 və 5 doğrudur. Təbiət ehtiatlarının düzgün verildiyi salamı müəyyən edin. Düşənən bərpa olunur. Su tükənir, bərpa olunur. Neft tükənir, bərpa olunmur. Torpaq tükənir, bərpa olunur. Hava tükənir, bu da bərpa olunur. Bitki örtüyü tükənir, dükənir, bərpa olunur. Dəmir fil tükənir, bərpa olunmur. Fosforit tükənir, bərpa olunmur. Heyvanlar aləmi bərpa olunmur. Hava tükənir, bərpa olunur. Təbii qaz bərpa olunur. Su tükənir, bərpa olunur. Torpaq tükənir. Bu da bərpa olunur. Torpaq bərpa olunmayan bitki verir. Torpaq bərpa olunmayan kimi verir. Bu yanlışdır. Torpaq bərpa olunur. Bu yanlış. Hmm, Görəcəyə cavablar var. Tamam, bu düzdür də. Hava tüskənlə bərpa olunur, təbiqətə isə olunmur. Demədi. 1, 3 və 5-i götürəcək. Yəni E variantı doğru variantdır. Uyğunsuzluğu soruşur bu dəfə, uyğunsuzluq. Yenə də baxıram bura. Günəş şimal yarımkəsə daha çox işıqlanır. Deməli bu 22 iyundur. Burada 22 dekabr tarixidir. Bu vəziyyətdən baş verdiyi tarixdən sonrakı tarixlərdə 22-dən sonra Madagaskarda gündüzün uzunluğu azalmağa başlayır. Maksimum gecədir, gündüzün uzunluğu artmağa başlayır yanlışdır. Bu vəziyyətdə baş verdiyi tarixdən sonra şəhər yarımkürə daha çox iş işıq alacaq. Yanlışdır, azalmalıdır. London şəhərində düşmə bucaq maksimumdur, doğru. Bu vəziyyətin baş verdiyi tarixdən sonra Bakı şəhərində gün müddətinin uzanmağa başlayır və 22 dekabrda artır. Bu vəziyyətdən baş verdiyi tarixdən sonrakı tarixdə Cənub tropik xəttinin cənubda qalan bütün məntəqələrdə günorta vaxtı kölgəsinin uzunluqları artacaq. 22 dekabrdan sonra get-getə artması müşahidə edilir. Bəli, sonra mobilə baxaq. E, bu da yanlışdır. Bu yaxın ki, məsələdə qeyd etdik ki, burada 21.5 olmalıdır. 6 da yanlışdırsa, deməli 1 2 6. Yəni E variantı doğru olacaq. Əgər yer kürəsi 1 saatda 28 dərəcə dönsəydi, baş şəhər hansı saat quşağında yerləşərdi? 18 dərəcə dönsəydi. 50-ni böldüm 18-ə. Elədir, 2 e, 2 deməli 50-ni böldüm 18-ə 2 düşdü. 14 qalıq qaldı. Qalıq 9-dan böyük olduğu üçün üzərinə 1 gəldim, elədir 3. Siklon və antisiklonlar qeyd olunub. Siklona aid olan xüsiyyətlər. Havanın mərkəzindən kənara doğru hərəkət edir. Mərkəzdə alçaq təzyiqdir. E, hava mərkəzdən kənara yox, kənardan mərkəzə doğru axar. Havanın qolfan hərəkəti müşahidə edilir. Havadan kənarın mərkəzə doğru hərəkət edir. Doğru. Quru, aydın və buludsuz hava bu antisiklona aiddir. Şimal yarımkürəsində sağ əqrəbi istiqamətində yox, əksinə hərəkət etməlidir. Antisiklon atmosfer qapalı yüksək təzyiq sahəsini gətirir. Havanın enən hərəkəti müşahidə olunur. Havanın mərkəzdən kənara doğru hərəkət edir. Doğru. Buludlu və tövbətli bu aidd deyil ə bu atel proda dəşik cənub yarımkürəsində sağ əqrəbi istiqamətdə hərəkət edir. Antikmanın cənub yarımkürəsində sağ əqrəbin əksinə olmalıdı. İndi burada 1-ə BC 2-yə FCH FCH, yəni D variantı doğru olacaq. Burda da doğrun qabağındadır, yanlışın qabağında yanlışdır. Afrika materikin şimal hissəsində çöl təbriz zonası yayılır. Ümumiyyətlə Afrikada çöl zonası olmaz. Deyək. Ekvatorial iqlim qurşağı yalnız 2 materikdə rast gəlinir. Xeyr, Avrasiyada da var. Malakka yarımadasının cənub hissəsi. Bu yanlışdır. Hə, burda sahəsi geniş sahədədir. Bu da yanlışdır, bu da yanlışdır. Respublikamızın ərazisi ən az yağıntılı bütün məntəqəsinə düşür. Doğrudur. Dünyanın ən çox yağış düşən mənziləyi Afrika matorikində yerləşir. Bu da yanlışdır. Kənar cərəyanı Afrika matorikinin şimal-şərq sahillərini güclə təsir edir. Yanlışdır. Pirney Apenin və kiçik Asiya yarımadallarında dolyarpağlı meşələr təbbiz zonasında yayılmışdır. Bu da doğrudur. Deməli 1 yanlış, 2 yanlış, 3 doğru, 4 yanlış 5 yanlış 6 doğru. Yəni D variantı doğru olacaq. D variantı. Avstraliya İttifaqı, Venizuela və Tsar İstrayl üçün ümumi fikirləri müəyyən edin. Bunlar hər biri köçürmə kapitalı stətli ölkələrdir. İqtisadi İnkişaf Səviyyəsinə görə inkişaf etmiş ölkələrə daxildir. Şərq gəlmikliəsində yerləşirlər. Mhm. Yeni Zelandiya, Avstraliya, Cəmir İsrail hamısı şərq yarımkəsidir. Doğru. Ərazində günəşin ditdə olmur. Bəzilərində aidtir, bəzilərində yox. Urbanizasiya səviyyəsi aşağıdır. Xeyrin iqtisaf etmiş ölkələrdə yüksək olar. Neft ixrac edən ölkələrdir. 1. 100. Verilmiş ıı, fikirlərin səciyyəli olduğu matrikləri müəyyən edin arasında günəş zenitdə olur. Ərəsində günəş zenitdə olursa, bu Afrika və Cənubi Amerika, Şimali Amerika, Avstraliya hamısında malikdir. Ərəsində Cavan dağları aras keçinir. Deməli burdan Avstraliya çıxmadı, yəni Cavan dağ yoxdur. Subekvatoriya 20 dərəcə qruşağında yerləşir. Subekvatoriya 20 dərəcə qruşağında yerləşir. Bu ola bilər. Mhm. Mm Sahilləri yalnız iki okean sullar yuyur. A bu şimal Amerika okeanıdır deyə bunu da çıxıram. Hündürlüyü 1000 metrədən çox olan zirvələr mövcuddur. Bunlar hər birində var. Deməli bu buran ödür 1 və 3. C bəndidir. Mincəviri şəhərində 90-cı illərdən əhalinin sayı 85.5 min, 2010-cu ildə isə 97.5 min nəfər olmuşdur. Bu dövrdə şəhər miqrasiyası hesabına 2.8 min nəfər artmışdırsa, əsas əhəllinin təbii artma hesablan hisnəfər artdığını müəyyən edin. Ümumiyyətlə görə bu dövr ərzində əhali nə qədər artıb? 97.5-dən çıxıram 85.5-i. 0 2 1 12 milyon nəfər, 12 min nəfər artıb əhali. 12 min nəfər artıb. 12 min nəfərin ə təmir 2.8-i migrasiya hesabına artıb 9.2-si təbii artım hesabına artdıq 9.2 min nəfər. Burada bizdən orta ərlik soruşur, xeyr, orta ərlik soruşmur. Ümumiyyətlə soruşur ki, bu dövr ərzində nə qədər artdı? Yəni E variantı ola bilər. Orta ərlik soruşsaydı, bəlkə keçən illərə bölməli idi çişlənməsi daha çox məruz qalmış hidroloji obyektləri müəyyən edin. Daha çox çişlənən soruşur. Təbii ki, İran Körfəzi daha çox çişlənib. Karə çox çişlənir, çünki burada neft çıxarılır. 5.7. 5.7-nin variantında yalnız birdir. Volga çayı da çişlənib, çoxlu şəhərdən keçir, həmin şəhərlərinə tutulandısı bura atılır. Yana çayı Sibir çaylarıdır, onlar antropogen təsirə çox zəif məruz qalır. Qarada həmsinin, böyük ayda həmsinin, yəni soyuq ərazilərdə də antropogen təsir zəifdir ordan. Qolumatsayda həmsinin Aralıq dənizini götürmək olar. Deməli 1, 4, 5, 7. Burada qeyd olunub, günəşin günorta vaxtı il boyu yalnız cənubda görünür. Yalnız cənubda görm görməlidirsə, deməli bu Şimal tropikdən şimalda yerləşməlidir. İrlandiya il boyu cənubda görür, doğru. Ə İrlandiya toru bu tərəfə baxırsa, il boyu həm şimalda, həm də cənubda görmədi. O smatra görə bilər. Yəni bunun üçün tropik işıqlanma qoşağında yerləşə bilər. Yalnız şimalda görməsi üçün cənub tropikdən cənubda yerləşməlidir. Bu da Tasmania, doğru. Kuba ödəmir. Burda. Mənşiya adası ödüyür. Newfoundland ödəmir. Çipir ödür, Şrilanka ödür, Çergelən ödür. Yava ödəmir, çünki Yava həm şimalda, həm də cənubda görə bilər. Tropiklər arasında yerləşir. Saxaln ödür, Mindanao ödür, Odno tərəf ödür. Deməli 1, 4 və 6. C bəndi olacaq. Avropa gəltəsi üçün doğru fikirləri müəyyən edin. Arktik və mülayim iqlim qruşağı daha böyük sahə tutur. Avropa qitəsi üçün doğru fikirlər soruşur. Arktik və mülayim iqlim qruşağı daha böyük sahətdir. Arktik burada böyük sahə tutmur. Bu doğru fikir deyil. Arktik yox, e, burada subtropik mülayim daha böyük sahətdir. Arktik ancaq şimal buzloqçanında olan adalardır. Fəaliyyətli olan vulkanlara rast gəldir, bəli. Fiyord tipli sahillərin olduğu ərazilər seismik cəhtdən fəaldır. Skandinaviya fayalti. Kənd təsərrüfatı üçün ən çox yararlı ərazi şimal Avropadır, mərkəz Avropadır. Ərəsində həmçəhə 2 okean toplayıcı övrəsənin aiddir. Doğru, Şimal Buzluğu və Atlantik. Ən uzun çay daxilə axar çövsə aktiv Volqa çayı və 2, 5 və 6 İnşaət etmiş ölkələr qrupu üçün doğru fikirlər müəyyəndir. Urbanizasiya səviyyəsi yüksək olmalıdır. Emigrasiya zəif olmalıdır, imigrasiya çox olmalıdır. Latın Amerikasının yalnız bir dövlət bu qrupa aiddir. Latın Amerikasında bu qrupa aid olan ölkə yoxdur ümumiyyətlə. Singapur və Qətər qrupa daxildir. Singapur daxıldır, Qətər yox. Xidmət sahələri məşğulluqda yüksək payı olmalıdır, bəli. 1 5 Şırlağın xalq xal studiyurt haşın Təbii cishirlan burda. Şuşada, Xalxal Oğuzda, Çıxırdüşəməxdə, Xaşı isə Qubaddadır. Çimi Xalxan Xaşı. Dəniz səviyyəsinin aşağıda yerləşən qoruq və milli parkları seçin. Fəzər sahilinə və yaxda Kür çəşəklində olmalıdır bu. Bəs çay olmaz. Qarayas olmaz. Körçay olmaz. Türiyan çay və Qarayas olmaz. Virgensavav D bəndidir. Afrika və ə, deməli Cənubi Amerika tavası və Afrika tavası verilib. Atlas dağları yaranır. Xeyr, Atlas dağları ayrılmada yaranmır. Nov şəkilli çökməklər konvergentdə yaranır. Müqəddəs Leynadası formalaşır olar. Atlantik okean sahəsi artır, bəli, genişlənmə baş verir, spreading. Rift dərələri yaranır, bəli, yaranar. Kanaradaları yaranır. Kanaradaları bu ayrılmada yaranmır ayrılmanın, yəni bu hissəsinə aid deyil. Ona görə burda düzgün cavabımız 3, 4, 5. Yəni qonradılar da vulkanik olsa da, sımmazonadan yaranmasa da bu Orta Atlantik səsləyə aid deyil. Ee, ancaq antropogen landşaftını təsvir edən şərti işarələri müəyyən edən. Bax bu bağlar təsvir edir. Bu çolluqlar təbidir. Ee, bu da bataqlıqlar təbidir. Bu isə qırılmış meşə. Qırılmış meşəni ancaq insan edə bilər. Ona görə yarılmış meşə. Burda görəcəyəm cavab alınmır? Yəni birinci bağdır. Yalnız hə, burada deyir ki, ancaq antropogen landıxa. Yalnız antropogen deyirsə, bəli, burada deməli bağlardır. Bağları ancaq insan tərəfindən salına bilər. D variantı olacaq.